İnsanın en yakın sevdaşı, ayrıdan sonra dostu. Dostluk oxşasam gözəl nimətdir. Bu dörd hərfdən ibarət olan söz heyecanlara bölünmür. Əgər iki hərfi yazıb, ikisinin başqa səhvə keçmək olmaz. Çünki ayrılmaz. Məfhumdur bu dost söz. Biz hər şeyi öz həyatımızdan götürürük. Başqalarının da əgər bir çatışma zəhəti olanda, əvvəl onu özümüzə şamil edirik. Azəri canım ona. Sonradan başqaları haqqında mühakimə yürütürük. Atanın ən yaxın dostu onun evlatlarıdır. Çünki mən özümdən götürürəm. Əsl həqiqətdə, ata yaşad olanda bütün öz arzu biləyin öz evlatları ilə bölür. Odur ki, yaşa. Otur. Axma, gəl də. Otur. Mahir. Mahir. Bununla deyim, şoförü buraya gəl. Odur ki, istəyirəm ki, sözü sənin dostlarıma verim. Ən yaxın sirdaşları var. Dostluq elə şeydir dağlardan uca, onun mənası var həyat boyunca. Dostluq et o kəsində mehri var olsun, ancaq dostluq sözün anlayamazsın. Əzəl bir insanla dostluq eləsən, onu çəksən imtihana yaxşıdır. Baxdın, gördün, rəftarına kəz oldu. Ona tapsan bir bəhanə yaxşıdır. Dostluq elə şeydir dağlardan uca, onun mənası var həyat boyunca. Dostluq et o kəslər, mehriban olsun. Ancaq dostluq sözü bir anlayan olsun. Odur ki, yaşadığımız ömür müddətində elə də olur ki, 40 il can dediyimiz əziz dostumuzun sən demə xəyanətmiş sədaqətidir. Odur ki, istəyirəm ki, bir-iki misra bu haqda deyəm, sonra sənin dostlarıma söz verəm. Dostların evladlarındır, qızların yoldaşlarıdır, onlar da sənin evladındır, onlar da sənin oğuldur. Elə də öy aşka, elə də. Hamir, sənə də şolu sağlayacaq, salma, bunu yaşayacaq. Ömürlər dünyanı niyə tərk edir? Yerləri, göyləri dərk edən insan niyə bəs özünü çətin dərk edir? Bir də görürsən, nifrətə çevrilir onun məhəbbəti də. 40 il can dediyi əziz dostunu sən demə xəyanətmiş, sədaqəti də. Suallar dərindir asiman qədər. Səs də qəlbə yetmir, sim gəlinməmiş. Axı, bizə təbiəti göstərən gözlər hələ öz-özünü görə bilməmiş. Pişik-pişikdirsə dostu düşməndən çox gözəl ayırır, seçir bir və bir. Pişiyin dünyaya gəldiyi gündən qorxuzluğu siçan qorxduğu itdir. Bəs insan tanıya bilibmi özünü bir an? Odur ki, damların başında yox. Ürəyimizin başında kroznalar quraq biz. Uzaqları nə edirik? Elə yaxınları duyaq biz. Odur ki, yaşqa, sənə mən uzun ömür arzu edirəm. Allah sənin canını salamat eləsin. İndi də sənin növbəti dostlarımdan birinə verirəm, sən haqqında, yubilyar haqqında görə öz fikirlərindirsin. O da əlbəttə, mən onun hobbisiyəm, o məni çox istəyir, mən ona canım qurbandır, o mənim sarmanımdır. Sonra və ki, sarmandan sonra sən dörd dən dostun hamısı növbə ilə danışırlar. O da əlbəttə, biri... Al,
oturuyor. Azer, Azer. Buyur sen, düşünür sen. Çatın bir sözüm, ayağa gelin. Hadi buraya, haydi, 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 hadi gittin. Aç, hadi gittin. Hakikaten de sözüme çok satıldı. Hangi göze avcılar da burada eğildi mi makama? Öyle bilmem ki, öyle orucuları özüm de şerikim. Makamı ben ümmiyatla sözler bir şey demem. Hayır, bir ömründe ilkimi dört fesli var. Uşaklık, yetkinlik, gençlik, bozalık. İl ve il, ay ve ay dolanır rüzgar, değişir tabiat, değişir varlık. Uşaklık yaz kimi asır gül çiçek, yetkinlik yaya benzer hararetiyle. Gençlik payızdır, kaygısı renk renk, bozalık kıştır tabiatıyla. Sanki iller iller değişir günler, her il kıştan sonra yine yaz olur. Ömür gelişinde bir ile benzer, fakat fasilleri kayıtmaz olur. Onu sana tebrik ederim bana. Tamam. Sen bundan sonra şu günlerin sana özür dileyse işim olsun. O sizden abi. Hoş olsun. Sağ olun. Sağ olun. Ben en göze ağızları istediğim de, ben de şahit olmalısın. Sağ olun. Yeah.
Üstün. Üstün. Sen. Baba. Sen. Sen.